Milli Kahraman General Polat Haşimov. Burada. Milli Kahraman Mübariz İbrahimov. Burada. Vatan Muharibəsi Kahramanı Qafanov Şamil. Burada. Kazımov Kamran. Burada. Yusufzadə Xudayar. Burada. Cəfərov Vüqar. Burada. Xeyrunbayev Cəlil. Burada. Behlidov Nofa. Burada. Şahbabayev Cüləddin. Burada. Rızayev Cehun. Burada. Əhmədov Əsgər. Burada. Eyniyev Tərlan. Burada. Pəncəli Teymurov. Burada. Məmmədov Elvin. Burada. Muxtar Qasımlı. Burada. Qarabağ. Azad.